Hörmətli tamaşaçılar, Xəbər çağı efirində. Studiyada sizinlə Natavan Abbaslıdır. Azərbaycan universitetlərində tədris müddəti yanvarın 8-inə də uzadıldı. Azərbaycanda koronavirus pandemiyası ilə əlaqədar təhsildə yaşanan problemlər nəzərə alınaraq ali təhsil müəssisələrində tədris müddəti yanvarın 8-inədək uzadıldı. Yençə ağzın əldə etdiyi məlumata görə təhsil nazirliyi tərəfindən tədris müddətinin uzadılması ilə bağlı universitetlərə əmr göndərilib. Qeyd edirik ki, nazirliyin bu qərarı çox saat ayrılan fənnlərin tədrisinin tam başa çatdırılması məqsədi daşıyır. Türkiyə ilə Azərbaycan arasında yeni qaz xətti inşa ediləcək. Iğdır-Naxçıvan qaz kəməri layihəsinin bir il ərzində tamamlanması planlaşdırılır. Qarabağ-ın işğaldan azad olunmasının ardından Türkiyə ilə Azərbaycan arasında yeni qaz xətti inşa ediləcək. Məlumata görə, bu taş və Səcaran birgə həyata keçirdiyi layihə çərçivəsində Türkiyənin Iğdır vilayətindən Naxçıvan Muxtar Respublikasına təbii qaz tədarüki təmin olunacaq. Iğdır-Naxçıvan qaz kəməri layihəsinin bir il ərzində tamamlanması planlaşdırılır. İqtisad Universiteti professoru Elşad Məmmədov sözü gedən layihənin səmərəsini yenə çağaza şərh edib. Stat İğdır-Naxçıvan qaz kəmərliyi nişası ilə infrastruktur layihələrindən də ki, bu kəmərin icra və istismarı bütövlükdə bölgənin iqtisadi və sosial inkişafına təkan verə bilər. Mövcud şəraitdə Naxçıvanla Azərbaycanın digər əraziləri arasında dayanıqlı sosial və iqtisadi əlaqələrin bərpası üçün yeni imkanlar yaranır. Azərbaycan hökuməti bu imkanlardan düzgün istifadə edərək Naxçıvanı sabit iqtisadi inkişaf mərkəzinə çevirə bilər. İstadın sonu. Erməni-pərs Rusiya televiziya kanalları Azərbaycan əleyhinə kampaniya aparmağa davam edir. Bu dəfə Pervy Kanal Bilgi təhribatına əl atıb. Rusiyanın Pervy telekanalı Azərbaycan əleyhinə qarayixma kampaniyasını davam etdirir. Yençəqaz xəbər verir ki, Rusiya mediası Erməni-pərs dairələrinin Azərbaycan əleyhinə böhthan və qarayixma kampaniyası aparılan əsas platformaya çevrilib. Rusiyanın Pervi telekanalının aparıcısı Qarağabğda baş vermiş son hərbi insident haqqında xəbəri çatdırarkən bir əsas olmadan atəşkəs Azərbaycan tərəfinin pozduğunu iddia edib. Türkiyənin Haber Global televiziyasında diqqətindən yayımayan bu iftira haqqında geniş reportaj hazırlanır və aparıcının qərətsiz çıxışı ifşa edilir. Xəbər Globalın hazırladığı reportajda Pervi telekanalının aparıcısının verdiyi dezinformasiyanın elə yayımlanan həmin süjetdə yalanlandığı vurğulan. Belə ki, əfər təqdim olunan süjetdə Rusiya sülh məramallarının komandanı Rüstəm Muradov Qarabağda atəşkəsini Azərbaycan tərəfindən pozulduğunu bildirir. Həmçinin süjetdə danışdırılan ermənlər də Azərbaycana qarşı belə bir ittiham səsləndirməyiblər. Görünən odur ki, Rusiyanın Pervi telekanalı öz ampulasına sadiq qalaraq Azərbaycan əleyhinə istifadə etmək üçün barmağından yeni ittihamlar soğurur. Türkiyə prezidenti Rəcəb Tayip Ərdoğan Azərbaycan Qadınları Mədəniyyət Mərkəzi tərəfindən mükafat alaqlı görülüb. Türkiyə prezidenti Rəcəb Tayip Ərdoğan tarixdə iz qoyanların xatirəsinə xidmət mükafatına layiq görülüb. Yençay az xəbər verir ki, bu barədə Azərbaycan Qadınları Mədəniyyət Mərkəzinin idarə heyəti qərar qəbul edib. Mərkəzin sədri Cəvahir Əhmədova Azərbaycanın işğal altındakı ərazilərinin azad edilməsinə yönəlik dəstəyinə görə sözü gedən mükafatın Rəcəb Tayip Ərdoğana verildiyini bildirib. Cəvahir Əhmədova səfatın yaxın zamanda Ərdoğana təqdim olunacağını qeyd edib. Ermənistan silahlı qüvələrinin işgalindan azad edilən Füzuli rayonuna komendant təyin edilib. Müzəffər Azərbaycan ordusu tərəfindən işgaldan azad edilən Füzuli rayonunda təhlükəsizlik tədbirləri gücləndirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə Müvafiq əmrə əsasən Füzuli rayon polis şöbəsinin rəisi, polis palkovniki Xəqani Məmmədov rayonun komendantı təyin edildi. Rayon polis şöbəsinin əməkdaşları və Daxili Qoşunların hərbi qulluqçuları tərəfindən Füzuli rayonunun giriş-çıxışında, o cümlədən rayon daxilində postlar qurulub. Təhlükəsizliyə tam olaraq nəzarət edilir. Azərbaycanda bir sıra partiyalar fəaliyyət göstərmələri üçün yeni qərargahla təmin olundu. Azərbaycanda fəaliyyət göstərən 5 siyasi partiya yeni qərargahla təmin oldu. Yeni Çağ az xəbər verir ki, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti bir sıra siyasi partiyalara fəaliyyət göstərmələri üçün dövlət mülkiyyətində olan qeyri-yaşayış sahələri təqdim edib. Bununla əlaqədar olaraq dekabrın 15-də siyasi partiyaların iştiraki ilə tədbir keçirilib. Tədbir çərçivəsində ilkin olaraq 5 siyasi partiyaya Ana Vətən Demokratik Məarifçilik, Milli Cəbhə, Milli İstiqlal və Milli Dirçəliş Hərəkatı partiyalarına fəaliyyət göstərəcəkləri ofislərini açmaları verilib. Bəli, bu gün nisə çatdıracağlarımız bunlardır. Sabah endisanda bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın.